Biləsuvarda narkotik vasitələrin dövriyyəsi ilə məşğul olan paytaxt sakinləri Ramin Fəttayev, Vahid Ağayev və Əli Bayramov saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə axtarış zamanı Əli Bayramovun üzərindən heroin və metamfetamin götürülüb. Müəyyən edilib ki, həmin şəxslər Biləsuvar rayonuna xaricdə yaşayan narkotacir vasitəsilə əldə etdikləri və ölkə ərazisinə gizli yolla gətirilən narkotik vasitə və psixotrop maddəni götürmək üçün gəliblər. Satışını təşkil etmək üçün onlara göndərilən ayrı-ayrı bükümlərdə 821 qram tiryək, 684 qram heroin, 810 qram metamfetamin və 40 ədəd narkotik tərkibli metadon həbi aşkarlanıb. Həmin şəxslər məhkəmənin qərarı ilə həbs edilib. Razılaşmışdıq və mənə zəng elədi ki, gəl beləsi var da, deyəcəm, götürərsən maşından, atarsan bir yerə. Mən tanışım əli ilə gəldim beləsi var da, həmin narkotiki götürüb bir kənə bir yerə atmağa, amma polis bizi tutduğu üçün məqsədimizə çata bilmədi.